Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Qısaca sizə bir məsələni demək istəyirəm. Hər halda 50 yaş keçmişik və həyat təcrübəsini nəzərə alsaq, üstəlik nəzərə alsaq ki, mənim işim insanlarla işləməkdir. Həm jurnalist kimi, həm astroloq kimi, həm digər sferalarda işləyən bir adam kimi insanların taleyini dinləməyi, həyatında olan keşməkeşlərə qulaq asıb ona çözüm tapmağa çalışırıq, müzakirə edirik psixoloji cəhətdən. Ümumiyyətlə, Azərbaycanın siyasi, ictimai sferasında, ziyalı təbəqəsində tanınan insanlarla bir yerdə çox söhbətlər edirik, çox nəticələrə gəlirik və bu yaşda, indiki məqamda gəldiyim bir qənaət var. Gənclər xüsusən də məni dinləsə daha yaxşı olar. Görürəm ki, insan nə düşünürsə odur. Yenə həmişə dediyimi təkrarlayıram ki, əgər biz bir problemlə rastlaşırıqsa, vallahi billahi səbəbkar özümüzük. İstəyir hökumətdə avtoritar rejim olsun, diktator olsun, demokrat olsun, yenə də böyük əksəriyyət məsuliyyət öz üzərimizə düşür. Allahın inayəti də var burada, Allahın yazdığı qədər də var, o öz yerində. Amma əksər şeylər insanın özündən asılıdır. Mən həmişə deyirəm, bir var elektron oyuncaqlarla oynayan uşaqlar, bir də var nə olar, palçıqdan bir şey düzəlsin, taxtadan bir şey düzəlsin, əsas o da onun o fantaziyası irəli gəlsin. Elektron cihazlar biraz özü çox şeyləri eləyir, fantaziyaya o qədər ehtiyac olmur, amma bəlkə də o taxtadan bir araba, at düzəldən, ora qatqa deyirlər, sapand, əl sapandı düzəldənlər, bəlkə onun fantaziyası daha geniş olur, yaradıcılığı daha geniş olur. Yəni, söhbət o deyir ki, mütləq o ucqar kənddə, Somalidə, haradasa yaşayan mütləq onda robot maşınlar olmalıdır, kompüter oyunlar olmalıdır. Xeyr, bu deyil məsələ. Və ən çox da mən o insanları uğursuz insan sayıram ki, otururuq çayxanada, başqa yerlərdə, ancaq giley güzar, arvad belə elədi, işlədim, çay pulumu vermədilər, nə bilim, bu oldu, o oldu. Danışa-danışa insan olan qalan enerjisində dağıdır. Və gənclərimizə tövsiyə odur ki, həmişə nikbinlik, bir yalandan da o sözünüzü ümidləndirin, bir enerji ışığı tapın özünüzdə, yoxsa xilas ola bilməyəcəksiniz. Hökumət də istəyir insanlar, bax belə, bədbin əhval ruhiyyədə olsun, bəzi məmurlar da, iş adamları da, kimsə o sıravi fəhlişçisi götürəndə onu adam yerinə qoymurlar. Çünki siz özünüz meyillisiniz. Rəhmətli Elçi bəyin dönəmində bəzi icra başçıları, hökumət adamları, rəislər var idi ki, gəlirdi adı adamlarına çayxanada oturub, çay içirdi, qəşəng söhbət edirdi, bərabər hüquqlu insan kimi. Mən baxıb gördüm, onu bəyənmirlər. Mənim o vaxt 22-23 yaşım var idi. Bəyənmirlər, deyir, belə də rəis olar, belə də başçı olar, gülürdülər. Bunlar xoşlayır ki, kimsə gələ təpih vura, nə bilim, qışqıra üstünə, rədd olun buradan, rəis gəl, hamınız durun, çayxananı boşaldın. Belə şeyə meyillidir, bu meyildən qurtarma, bunu hökumət eləmir ki, sən özün ona şərait yaradırsan. Niyə deyirlər, patişahlar xalqın vəziyyətin uyğun patişahlar gəlir həmişə hökumət başına, dövlət başına. Nə əkərsən, onu da piçərsən deyirlər, nə bilim, nə tökərsən, aşına, o da çıxar qaşığına. Belə bir söhbət də var, məntiqi, babalarımız elə belə deməyib. Gili, güzar, oturub, milyon dəfə demişəm, bəlkə də daim izləyicilərimiz bezəcək. Gəlir evə, gəldim yenə xarabiya, nə biləm, bu zibil, lənətə gəlmiş pulumu alsaydım, lənətə gəlmiş pul deyir, sonra ondan bərəkət umur. Olmayacaq o. Ancaq gili, güzar, o belə elədi, müdür belə elədi, qohumlar belə elədi, atam belə qovdu, anam bunu elədi, uşaq bunu elədi. Gör, nə qədər gərginlikdir. Bir psixoloji heç olmasa söhbətlərə qulaq asın. Bizim kanalda görün, nə qədər o cür söhbətlər var, nə qədər geniş. Mən özüm yavaş danışam, çünki qonşu otaqda çəkiliş gedir. Hər halda mikrofonda yəqin ki, düşər. Nə qədər bizdə psixoloji söhbət var, 500 baxır, 600 baxır. Bu insanların ki, odur ki, yalancı ümidlə elə baxarlar büstlərə. 30 min, 40 min, 50 min, 60 min adam baxır. Buna da qulaq asın. Əsas məsələ budur. Proqnozdur, doğru da ola bilər, olmaya da bilər. Hər kəsin öz potensialına aiddir. Hər kəsin də potensialını biz proqnozlarda ifadə edə bilmərik. Biri vəzifəlidir, biri kətdə yaşayır, biri şəhərdə, biri dağ işindədir. Dağda
fəaliyyət göstərən, nə bilim, yaylaqda çalışan adama biz necə deyə bilər, işgüzar sövdələşmə, kredit götür, banki, nə bilim, belə pul köçürmə belə o getmir. Yaxud da türmədə, həbsdə olan adama necə səfər deyəsən, ümumiləşdirilmiş deyilir. Amma insanlar elə deyir, yaxşı sözlər gözləyirlər, yaxşı sözləri özünüz deyin. Özləri daima pis sözlər deyirlər və deyirlər, astroloq nə deyir ki, qarşınızda bir qədər gərgin gün durur. Dərhal belə bir işarə qoyub, hətta bəzən sərt sözlər də, ifadələr də işlədirlər. Bu deyil xilas yolu. Vallahi billahi bu deyil. Özün ne inirsən, özün o xoş sözləri deyə bilirsən, içində yarada bilirsən, o xoş sözlər üçün, o yaxşı maşınlar üçün, avtomobil üçün, yaxşı müasir texnologiya uyğun zavodlar, fabriklər olduğu kimi, sexlər olduğu kimi, ikimiz də birinci o yaxşı sözləri ixrac eləməyə bir yaradılmalıdır, potensial yaranmalıdır, psixoloji cəhətdən yaranmalıdır. Amma təəssüf ki, bizdə o nəsnələr yox dərəcəsindədir, sıfır həddindədir. Bu da insanlar artıq o dəlirdir türkəllər demişkən. Havalanır insanlar. Ancaq dedi, qodu, danışma, xırdaçı olanda insan xırdalanır və dəyərsiz olur. Xırda pulu o qədər də əhəmiyyət vermirlər çoxa. Kim verir əhəmiyyət xırda pulu sayır? Ən kasıb adamlar. Nəyi düşünürsən, osan. Yüksək şeylər fikirləşin. Böyük, belə deyim, qlobal məsələlər fikirləşin ki, qlobal nəhəng işlər də çıxsın qarşınıza. Düzdür, böyük adamların böyük də düşmənləri ol, deyir. Sərt rüzgarlar uca zirvələrdə daha çox əsər, yəni küləklər. Bunu da qəbul eləmək lazımdır. O adamlar varlıdır, o adamlar yuxarılara gedir ki, risk eləyir. Baxmayın, bizim deputatlardan, vəzifədə olanlardan böyük əksəriyyəti, böyük əksəriyyəti riskə gedir. Çoxsu əqidəsini satır, elə o da bir riskdir. Bizim yolumuz o yol deyil, ondan getirmiş söhbət, amma risk eləmək lazımdır. Dirənmək lazımdır, ölümü gözün qabağına gətirmək lazımdır, onda görəcəksən ki, bəli, nəyəsə nail olursan. Amma oturum hazır, nə bilim, neyiniyim. Hər dəfə çıxışda deyirəm elə, dördüncü gün Xuralda da onu səsləndirdim. Xural televiziyasında veriliş aparanda, bizim kanalda da gedib yeri gəlmişkən. Orada da dedim, hamı deyir ki, bir dənə Erdoğan ona görə istəmirlər ki, İlham Əliyevi dəstəkləyir. Erdoğan getsə, Putin getsə, İlham Əliyev də gedər, biz ağ günə çıxarıq. Xeyr, Erdoğan da getsə, Putin də getsə, nə bilim, kim də getsə, nə bilim, Pakistan da üzün döndərsə Azərbaycandan, o aparmayacaq, o dəyişmir hakimiyyəti. Yəni, bu şeyləri düşünmək lazım. Boş-boş şeylərə, nə bilim, deyirlər falan olacaq. Bir də təlaşı sevir insanlarımız. Deyirlər İran hücum edəcək, deyirlər Ermənistan müharibəyə başlayır. Amma deyirlər Azərbaycan Zəngəzur dəhlizini alıb, Azərbaycan Ermənistana girəcək. Onu niyə demirsiniz? Ancaq mənfiyə köklənirlər. Ona görə də bu gündəyik. Ona görə də bax, bu rəzil vəziyyətdə yaşayırıq. Mənim də dediyim odur ki, o şeylərdən qurtulmaq lazımdır. Başa düşürəm, anlayıram, çətindir. Amma mümkündür. Deyir, ağlamayana pəpə yoxdur. Doğrudan da bir nəsə eləmək lazımdır. Oturub görək də görək bir iş kimsə verəcəkmi, yoxsa nə inəcək. Belə məqamlardan da, belə boşluqlardan da falçılar, fırıldaqçılar, şarlatanlar istifadə edir. Olan qalan pulunuzu da əlinizdən alıb xoş sözlər deyirlər. Mən xoş sözlər müjdətçisi deyiləm. Biz reallığı deyirik. O acı da ola bilər, şirin də ola bilər, xoş da ola bilər. Ya xoş dediyimiz şey həmişə reallaşır, yox. Ya da mənfi dediyimiz şey heç də həmişə reallaşmır ki. Deməli, burada başqa məsələlər var. Başqa müstəvilərə yanaşmaq lazımdır, başvurmaq lazımdır. Ona görə Bu şeylərdən qurtulmaq lazımdır. Çayxanada oturmalı deyil. Maaşımızı vermirlər, 2 aydır qalmışıq belə, o belə, bu belə. O qədər gərginlik yaradırlar ki, mən artıq o dostlara da deyim, artıq mən o barədə danışmayacağam. Şükür Allah, müştəri qəbul eləməyəm, deyəm ki, məcburam buna. Danışmasınlar, demişəm yanımda. Vəssalam. Yəni, o danışmağın heç bir xeyri yoxdur, ancaq adam gərginləşir. İş də tapa bilmirəm, deyirəm, axtarsan, nə bilim, indi bir-iki nəfərə demişəm. Demişəm, yox, sən gecə gündüz çalışmalısan, ora qaçmalısan, bura qaçmalısan, gedirsən, iş yerləri var. Bir tikintin yanına keçsən, deyirsən, nə bilim, qarolçuya ehtiyac var, nə bilim, mən yaxşı suvaqçıyam. Və
bəlkə ehtiyacı, biri belə deyəcək, biri elə deyəcək, ən aşağı pul deyəcək, amma boş qalmaqdansa, avaralanmaqdansa, çayxanaya getməyi belə, utanırsan ki, pulum yoxdur, mən çayxanaya gedib 1 manat, 2 manat çay verə bilmirəm. Ondan sonra gedib günə 5 manat da olsa, 10 manat da olsa eləmək lazımdır. Mən teatrda işləyəndə maaş az idi, gedirdim çörək sexində qarolçu qalırdım, gündüz, nə bilim, 28 may metrosu ətrafında göy-göyərçi satırdıq. Tələbə idim, teatrda da işləyirdim, amma alınmırdı. Arada bir qəzetdə məqalələr yazırdım, müxtəlif qəzetlərə. Axşam da gedirdim, Mahani teatrın yanında çörək dükkanı vardı, bir dostum işlədi. Ona qoşulub çörək satırdım, deyirdim, yenə o vaxt Məmməd idi. Günə 5 Məmməd böyük şeydi. O vaxtı, nə bilim, pütöv toyuq 3 Məmməd idi də, belə deyək, 3000. Deyirdim, yenə də dolandırmalıyam. Mən durum mənə görüm kim nə eləyəcə, heç kim heç nə eləmir. Varlı adamlar kimlənsə görüşəndə deyir, mənim burada nə xeyrim olacaq. Ancaq o cür baxır, pul kimi baxır. Amma biz cənnətdə yaşamırıq ki və mələk deyilik ki, bu cür yanaşaq. Deyə yaşı pul para olmaz, əsas odur, yaxşılıq olsun. Bunlar hamısı boş şeydir, yaxşılıq olsun. Yaxşılıq edirsən, donsu da. Amma bu cür məsələlərə gərək reallığın gözü ilə baxaq. Ona görə də dəyişmək lazımdır. Ona görə bu giley güzardan filan uzaq olmaq lazımdır. O Konfutsinin sözünü həmişə deyirəm. Deyir, qaranlığı hamımız lənət deyirik. Qaranlığı lənətləməkdənsə gəlin hərəmiz bir şam yandıraq. Doğrudan da, bax, məntiq budur. Bu niyə qaranlıqdır? Heç nə, göz-gözü görmür, ilişib yıxılırıq. Əlində şam var da ən azı. Hərə bir dənə yandırsa günəş qədər işıqlı olar. Hamı bir-birini görər, yolu da görər, izi də görər, nə istədiyini də eləyə bilər. Amma şam yandırmırıq belə. İndi bəzi adamlar var, hətta ziyalılar, ətim tökülür. Gedib mollaya bir ruzi duası yazdırırlar, üstlərinə qoyurlar. Onun da xeyri olmayacaq. Ruzi duası yaz, evdə otur, sənə hardan gələcək o? Sadəcə işləyirsən, çalışırsan, hə, mən meyilli deyirəm elə şeyə, amma da ruzi duası da qoyursan ki, ən azı bərəkətli olsun pul. Nə bilim, normal təyinat üzrə xərclənə bilsin. Nə bilim, belə nə bilim, zavallı bir duruma salınıb xalq, amma özümüzdə meyilliyik. Bizdə o özünə çəkən maqnit olmasa, bu şeylər də olmaz. O maqniti özümüzə çəkirik ki, düşüncəmizdə olan maqniti, düşüncəmiz yaxşı deyildir, elə pis şeylər də olur. Hətta bəziləri əşid düzələn deyil, əşid belə gəlib belə gedəcək. Ən zavallı, ən qorxaq, ən nə bilim, Allahdan uzaq olan adamlar onu deyir, əşeylə belə gəlib, belə gedəcək, sabaha ümid yoxdur, nə bilim, heç nə də düzələn deyil, elə daha bərbad olacaq, gün-gündən pis gəlir. Bax, bunun hamısını da o bədbin, zəif, zavallı babalarımız deyib, atalar sözü düzəldiblər, zərb məsələlər düzəldiblər. İndi kimsə, mən bilirəm, bu videoya deyək ki, 1000 nəfər baxmayacaq, amma hər halda 235 minlik abunəçimizdən 1000 nəfər belə, heç onun, nə bilim, 0,5% eləyir. 1000 nəfər belə, hə, bu, belə söhbətlərə qulaq asmır, yenə özü bilər. Deyir, bilməyən nə bilsin bizi, bilənlərə salam olsun. Sizə də salam olsun və salamat qalın. Əgər başınızı ağrıtdımsa, bəlkə də sizə mənasız gələn söhbət elədimsə, məni bağışlayın. Thank you.